30 Mart 2026-cı ildir və həftənin bazar ertəsi günü dəyərli izləyicilər 5 gün ardıcıl iş olmayacaq. O tarixləri sizinlə bölüşmək istəyirəm. Bilirəm, hələ tətildən yenicə gəlmisiniz və iş həftəsinə başlamaq üzrəsiniz, amma may ayında da sizi 5 gün ardıcıl tətil gözləyir. May ayında Azərbaycanda 5 gün ardıcıl iş olmayacaq. Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi kollegiyasının qərarına əsasən 27-28 may tarixləri Qurban Bayramına təsadüf edir. Həmçinin 28 may tarixində də Müstəqillik günü qeyd olunacaq və Əmək Məcəlləsinin tələblərinə əsasən bayram günlərinin üst-üstə düşməsi ilə əlaqədar əlavə istirahət günü müəyyən edilir və 29 may tarixi də qeyri-iş günü olacaq. Bir sözlə 30-31 may tarixləri də şənbə və bazar günü təsadüf etdiyindən beləcə 5 günlük iş həftəsində çalışanlar üçün ayın 27-sinə, yəni 27-si, 28-i, 29-u, 30-u və 31-i tarixləri qeyri-iş günü sayılacaq. Aprel ayını tam və may ayını da ayın 27-sinə qədər işləyin, sonra yenə 5 günlük bir tətil planı qura bilərsiniz dəyərli izləyicilər.